Herkese salamlayıram. Bu ildən etibarən kanalımızda Ədəbiyyat və Azərbaycan dilinə test sahaları, Azərbaycan dilindən test izahlarına başlayırıq. İlk testimiz elə yeni çıxan 2023-cü il nəşr olan Azərbaycan dili test topusu. Birinci isə fonetika bölməsi və saitlərdir. Suallara bir-bir baxaq. Hansı rəqədəki sözlərdə uzun tələffüz olunan sait vardır? Baxırıq. Ekran, ekibaş, eloğlu, eniş. Yoxdur. Əbədi, əvvəl, əqrəb, əgər. Ədavət, ərazi, ədalı, əlavə. Bu variantda var. Digər variantlarımıza da baxaq. Əmi qızı, əmi oğlu, əməkdar, əməkdaş, ertə, erkən, erkək və emmək sözləri var ki, bunlarda deməli 3-4 sözümüzün 4-ü də C variantında uyğun gəldi və C variantının işarələyə bilərik. Sözlərin arasında uzun tələffüz olunan iki sait var. Bu kimi sözləri işləyərkən biz sözləri mütləq tələffüz etməliyik. Sözlərin arasında uzun tələffüz olunan iki sait var. Biz bəzi sözləri keçmişik, onlarda uzama baş vermir, onlardan biri qiraət sözüdür. Dəyanətli, dəyanətdə bir, afərin, a səsi, afərin, a səsi, dəyanətdə dəyanət, a səsi və leytnant heç biri uzanmır, amma tərif, ə və namə. Deməli, variantımız Y variantı olaraq işarələyirik. Tərifnamə sözündə həm ə səsi, həm də a səsi uzun tələffüz olunur. Sözlərin hansında, deməli, hansı sözlərdə uzun tələffüz olunan sait işlənmişdir? Yenə tələffüzlərə baxırıq. Tələffüz zamanı malik, a uzun tələffüz olunur. Telefon uzun tələffüz yoxdur. Təbii, qoşa saitlərdən biri düşür, digəri uzun tələffüz olunur. Rütubət, rütubət sözündə u səsi uzun tələffüz olunur. Murad sözündə heç bir uzun tələffüz yoxdur. Masa sözündə yoxdur. Füzuli sözündə u səsi uzun tələffüz olunur. Və buradan baxırıq ki, cavabımız 1, 2, 6, 7. Və bunu işarələyirik. Hansı sözdə uzun tələffüz olunan sait işlənmişdir? Yenə baxırıq. Məhsul, heç bir uzanma baş vermir. Qovun, heç bir uzanma baş vermir. Musa, heç bir uzanma baş vermir. Qulu, heç bir uzanma baş vermir. Nümunə, burada U səsi uzun tələffüz olunur. Və U səsimizi qeyd edirik. Variantımız C variantı. Hansı sözdə uzun tələffüz olunan sait işlənmişdir? Baxırıq. Xəzinə, burada İ səsi uzanır. Xizək, baş vermədi. Həzin, baş vermədi. İnək, baş vermədi. Şəkil, baş vermədi. Deməli, cavabımız A variantı olaraq işarə edirik. Sözlərin birində uzun sait ikinci hecadadır. Heyrətamiz. A uzun tələffüz olunur, amma sayırı. 1, 2, 3-cü hecadır. Olmaz. Sima. İ uzun tələffüz olunur, amma birinci hecadır. Olmaz. Yadigar. A uzun tələffüz olunur, amma birinci hecadır. Olmaz. Cadugər. A uzun tələffüz olunur, amma birinci. Kimyagər. Kimyagər sözündə A uzun tələffüz olunur və ikinci hecadır. Cavabımız Y variantı. Uzun saitli sözlər cərgəsi. Mirvari. Mirvari sözündə A uzun tələffüz olunur. Səmimi sözündə İ uzun tələffüz olunur. Natəvan sözündə A uzun tələffüz olunur. Deməli, bizim burada elə variantımız A variantı, amma digərlərinə baxaq. İfadə sözündə A uzanır. Kitabxana və bina sözündə uzanmır. Mətanət sözündə A uzanır. Çinar və çərçiyə sözündə uzanmır. Rahat sözündə uzanmır. Nizami uzanır. Heca uzanmır. Stat, təlim və sabun. Heç birində uzanma baş vermir. Cavabımız A variantı olaraq işarələyirik. Gəlirik növbəti suala. Növbəti sualımız uzun saitli sözlər. Baxırıq. Həyat uzanmır. İnşaat. İki A varsa biri düşür, digər uzun tələffüz olunur. Deməli, variantımız 2. İsim uzanma baş vermir. Mübtəda uzanma baş vermir. Əmtə. İki sait var. Biri düşür, digər uzun tələffüz olunur. Mötəbər, mötəbər sözündə ö uzun tələffüz olunur. Bir də var, həzin sözündə heç bir dəyişikliyi baş vermir. Deməli, variantımız oldu 2, 5 və 6. E variantını işarələyirik. Cərgələrin birində bütün sözlərdə qapalı sait uzun tələffüz olunur. Baxaq, qapalı sait hansılarda uzun tələffüz olunur? Deməli, ad-bad, adi,
Adbaatda uzun tərəffüz adbaat. Adidə a uzanır, deməli qapalı deyil. Xətt çəkirik. Azuqə a uzanır, deməli qapalı deyil. Qasid sözündə qasid a uzanır, qapalı deyil. Cənubi uzanır, qeyd eləyim, uzanır. Müsibət i uzanır, qənimət i uzanır. Deməli u i i. Deməli variantımızda C variantı. Bu qapalı saitlər uzun tərəffüz olundu. Gəlirik 10-cu suala. Hansı sözdə uzun tərəffüz olunan bir sait vardır? Burada laməkan sözündə a uzun tərəffüz olunur bir sait var. Malikanə sözündə iki sait var. Malikanə. Nalayiq sözündə nalayiq iki sait uzanır. Naməlum sözündə na öz şəkildə uzanır, həm də ə uzanır. Amiranə sözündə də iki uzanma var. Deməli, cavabımız A variantı. Gəlirik növbəti sualımıza. Növbəti sualımız 11-ci sualdır. Hansı sözdə uzun tərəffüz olunan bir sait vardır? Baxırıq. Şairanə. Bir sait. İki sait. İki dənə A. Sabiranə. Sabir sözündə bir A. Sabiranə sözündə üstlərlə vururuq. Manu. Acizanə. A. Acizanə. Bilirik ki, anə yana şəkilçilərin öz tərəffüz zamanı şəkilçinin özündə bir A sait uzanır. O da uzun saiti sözlərə qoşulub burada. Adilanə sözündə A da uzanır, A da uzanır. Silirik. Mərdanə sözü qalır ki, mərdanə sözündə bir saitimiz, A saitimiz uzun tərəffüz olunur. Dərcələrin birində bütün sözlərdə uzun tərəffüz olunan sait var deyir. Baxaq. Küzə. Küzə sözündə küzə, ərazi, təcili, təsadüfən və uzun sait olsun, həm də qapalı olsun. Burada ərazi sözündə küzə sözü uzanır, təcili ə uzanır, ə açıq saitdir. Ona görə götürmürük. Təsadüfən ə uzanır, açıq saitdir. Götürmürük. İncə sözündə heç bir uzanmır. Variant olaraq götürmürük. Bivəfa sözündə bivəfa i, xəlifə sözündə i, səbuhi sözündə u, hər biri qapalı saitdir. Variantımız D variantı olaraq qeyd edirik. Cərgələrin birində bütün sözlərdə uzun tərəffüz olunan qapalı sait var. Uzun tərəffüz olunan qapalı sait. Daxili A açıq saitdir. Götürmürük. Digərlərinə baxmağa ehtiyac yoxdur. Məruzə Ə açıq saitdir. Götürmürük. Asiman A açıq saitdir. Götürmürük. Xüsusi U. Musiqi İ. Təriqət İ. Mədən sözündə Ə uzun tərəffüz olunur. Mötərzə, yəni variantımızı tapdığımıza görə ehtiyac yoxdur. Cavabımız D variantı. 14-cü sualımız sözdə uzun tərəffüz olunan iki sait vardır. Nümunə bir saitimiz uzun tərəffüz olunur. Şərait burada y əlavə olunur, a uzun tərəffüz olunur. Tənqidi tərəffüz olunur, uzun tərəffüz yoxdur. Və səadət sözündə heç bir dəyişiklik baş vermir yeni qaydalara görə. Diqqət etmək lazımdır ki, fonetikanın yeni topluda qeyd olunduğu kimi yeni qaydalar üzərindən tapşırıqlarımızı həll edəcəyik. Ona görə cavabımız olacaq alimanə, iki saitimiz uzun tərəffüz olunur. Hansı sözdə uzun tərəffüz olunan iki sait vardır? Yenidən baxırıq. Xaincəsinə, xain sözündə A uzun tərəffüz olunur, olmaz. Fövqəladə, malikanə, yüngülvari, iqamətgah. Tərəffüz zamanı gördüyümüz kimi C variantında A və A saitləri uzun tərəffüz olunur. Hansı sərgidəki sözlərin yalnız birində uzun tələffüz olunan sait var? Baxırıq. Təcili sözü, qasid sözü, ə və a uzandı. Variantı çıxırıq. Şikayət, a, heca uzanmadı, ənənə uzanmadı. Deməli, cavabımız B variantı olaraq qalır. Burada katib, siyasət, həmrəli, surət, çarə, dirçəliş, mədəniyyət, tərcümə burada bildiyiniz kimi yəni bizim şərti ödəmir. Hansı sözdəki qalın, dodaqlanan, qapalı uzun sait var? Deməli, qalın olsun, dodaqlanan olsun və qapalı olsun. Texnikum uzanmır, nəsimi, bəli, qapalıdır, amma dodaqlanan deyil və yaxud qalın deyil. Xəqani, A, burada qapalı deyil, amma A açıqdır. Müsavat, A, dodaqlanan deyil, qalındır, amma açıqdır. Səbuhi sözündə isə səbuhi, U, uzun tərəffüz olunur, qapalı, dodaqlanan və qalındır. Keçirik bölməmizin son 3 sualına. Tərkibində uzun tərəffüz edilən sait var. Deməli, kamal,
uzun telaffuz. Olunmur, kitap. Olunmur, hususi. Hususi. Olunur, lalezar. La, a uzun telaffuz olunur. Lariyat. Olunmur, ahate. A uzun telaffuz olunur. Daimi. Daimi, a uzun telaffuz olunur. Qurum ve fizik sözlerde olunmur. Cevabımız 2, 3, 7, 8 C variantında öz əksini tapmışdır. Gəlirik növbəti sualımıza. 4 məqamda qalın, açıq dodaqlanmayan saatin tələffüz edildiyi sözü müəyyən edin. Astronomiya sözündə 3 A'ya rast gəlirik ki, burada 3 A dodaqlanmır, amma 1 O dodaqlanır, ona görə variantımız doğru deyil. B variantı, oratoriya, burada gördüyümüz kimi 2, 3 A'ya rast gəlirik tələffüz zamanı onlardan bir A'ya keçir, bunu da götürmürük. Çünki O orada dodaqlanan saatdir, bizə dodaqlanmayan lazım. Gəlirik morfologiya sözündə. Morfologiya sözündə onlar A'ya A'ya keçir. Deməli 3 dənə A olur. Bu şərtimiz 4 dənə istəyir ki dodaqlanmayan olsun. Burada bir dənə O dodaqlanan olaraq qalır. Magnitofon sözündə yenidən magnitofon sözündə bir O qalır. Dodaqlanmayan şərti pozulur. Ona görə orfografiya. Biz burada 1, 2, 3, 4 dənə A'ya rast gəlirik və şərtimiz qalın, açıq və dodaqlanmayan özünü qoruyur. Deməli, cavabımız Y variantı. Erwin diagramı əsasən baxırıq ki, Erwin diagramı qapı sözündəki saitlərə bağlı doğru fikirləri müəyyən edin. Qapı sözündə birinci söz saitimiz A'dır. A yazıb qalındır. Bəli, biz bunu razılaşa bilərik, amma I da qalın olduğuna görə bu ortada yazılmalıydı. Ona görə biri götürməyəcək. 2 A açıqdır. Bəli, ikini götürürük cavab olaraq. Dodaqlanmayandır. Dodaqlanmayan olduğuna görə İkisi de dolaqlanmır, düzdür, ortada yazılıb, 3 doğrudur. Qapalıdır, bəli, ö, qapalıdır, 4-də doğrudur, uzun tələffüz olunur. Xeyr, qapı sözündə heç bir uzun tələffüz yoxdur. Ona görə cavabımız 2, 3, 4 olaraq qeyd edirik. Hörmətli izləyicilər, bugün biz sizlə saitlərin növləri və onların tələffüzü mövzusunu işlədik. Növbəti dərsimiz samitlər və onların növlərinin və tələffüzü olacaq ki, onun da suallarını ətraflı izah edəcəyik. Çox sağ olun.